Ali təhsil müəssisələrinə qəbul imtihanının ikinci mərhələsi üzrə sınav imtihanına qeydiyyat bugün saat 23:59-ə dək aparılacaq. Sınav imtihanında iştirakçıları 2022-ci ildə Ali təhsil müəssisələrinin bakalavriyat səviyyəsinə qəbul imtihanının ikinci mərhələsinin modelinə uyğun test tapşırıqları təqdim olunacaq. Test tapşırıqları 11-ci siniflər üçün ümumi təhsil müəssisələrində qüvvədə olan tədris proqramlarının 2022-ci il yanvar ayına dək olan hissəsini, digər siniflər üçün isə tam proqramı həyat edəcək. İmtihanlar dekabrın 19-u və 26-sında keçiriləcək.